Salam usta. Aleyküm salam. İşləyirsən? Hə, işləyirəm. Saçımı qıtdıracam, ey ay usta. Hə, lap yaxşı. Vaksin vurdumsan? Yox, vaksin vurdumamışam. Vaksin vurdumamışam, sonra gəl mən sana vaksin vurum da. Ay usta, nə danışsan? Başın xarakter dəlisən sən? Hə, qardaş, mən vaksin vurdum, yəni adımın başını dövmürəm. Gəl, gəl, gəl. Ay usta, xəstəxanada başın xarakter, ay usta. Vaksini qoldan vurdum, sən nə qalsan, ay usta. Ay usta!